Qış fəslinin gəlişinə çox az qalsa da, yol kənarlarında, piştaxtalarda hələ də qarpız və qovun satılır. Bəs bu məhsulları almaq məsləhətdirmi? Ətraflı növbəti sujetdə. Hava şəraitinin soyumasına baxmayaraq, bazarlarda o cümlədən də yolların kənarlarında qarpız və qovunun satışına rast gəlinir. Bakı-Qazax magistralının Kürdəmir və Hacıqabul rayonlarının ərazisindən keçən hissəsində belə piştaxtalar xüsusilə çoxdur. Satıcılar deyirlər ki, satdıqları məhsullar təzədir və açıq havada yetişdirilib. Mineral gübrələrdən istifadə olunmayıb. Adətən qarpız və qovunun toxumu aprel-may aylarında torpağa səpilirsə, hazırda satışda olan məhsullar iyun ayında əkilib. Ona görə də onların yetişmə dövrü indiki vaxta təsadüf edir. Payızda da bu qarpızın özünün effekti var. Özü-özü 700-400 dadında. Yəni, elə yay qarpızı kimi fərqli şeydir. Mütəxəssislər isə ilin bu aylarında qarpız və qovun yeməyi məsləhət görmürlər. Onlar bildirirlər ki, bu məhsullar temperatur nisbətən aşağı olduqda və yetərincə günəş şüası qəbul etmədikdə yaxşı yetişmir. Belə məhsullardan insanların zəhərlənməsi ehtimalı da böyükdür. Bu bitkilər xüsusən də istifadəsi hamilə qadınlara və azyaşlı uşaqlara demək olar ki, əks göstərişi qadağandır. Buna görə də bu bitkiləri öz mövsümündə yemək daha yaxşıdır. Qeyd edək ki, hazırda yolların kənarlarında 1 kilogram qarpız 50-60 qəpik, qovun isə 1-2 manat aralığında alıcılara təklif olunur. Şahin Qurbanzadə, Aqil Əsədov, Rəşid Rüstəmov, Kürdəmir, Yevlax.